Tadın. Canlarım, reylerim. Biraz pauz elədim çünkü o stollardan her şeyleri yığışdırdım. Lazım olmayan şeyleri yığışdırdım. Bu daha ucu köklə soğanı qızartdım. Mən bu balqar acı sosuyu. Bütün koyuram. Bax belə. İndi biraz bu pörtülsün. Я сделала немножко паузу, чтобы прибраться на кухне. Лишние вещи убрать и все. И поэтому и заодно нарезала. Дорезала, вернее, морковь. Что там еще? Лук. Не лук. Морковь красная этот. Зеленый перец, то есть. Уже гречка готовая. Хаш готовый. Пишты. Ну, а здесь там паузу сделала. Азыр уже гречка, азыр хаш. Тоху, да, кзатым, покажи тоху, гёсер. Уже все. Инди бах. Не надо. Бах, оз гёрюс, на деме, сирам. А, кофтаны не дейштим, томаттан архам лекеленмишти. С пачкала. Ага, бу хашты, уже все. Уже хамысы кутаранда бунда балыцам. Кутарды. Söndürəcəm. Yağın üzünü yığacağım. Həlbəttə sümilərini ağdayacağım. Day o səbəbki ki mənim əllərim yanmasın. Görürüz necə həldir hamısı pişib. So, bu hazırdır. Bu hazırdır. So, qreçka da hazırdır. Başqa loşka. Вот. Görürsünüz? So, bu da hazır. İndi 5-10 dəqiqə bu da olur. Мой край дядя, скажи что-нибудь. Уже сказала. Устала она уже. Устала. Уже зашибалась. Уже юрлдом. Уже заеб. Дим, да, раз приглядел, ты мелеса, заебалась. На этой кухне. Зашибалась. Уже без Дим. Уже фамилиям сорок могла. Он нам олдом. Все. Aa, bu da hazırdır. Yo, yanmıyor. İndi. Mənə bıçağı ver, suluz. Bıçağı ver. Da, любой нож. Barmağımı kestim, barmağın dərisi. Heç mi, poğaroşu bu vayt. O gün bu daha yandırdım. Sen bu ne? Ona şimdi ismene isti oldu. Size niyece? Ama ne isti? Görürsünüz. Vot buradan çek baksınlar şu yağmıp, akzarıp. Of lezzet. Beni görsen of lezzet. Neşe neler yazdım ben hemen hepsi. Değil evde ölken bir şey deme. Of lezzet. Doğrudan lezzet. Of lezzet. Oy, хотела попробовать его. Не надо горячего. Не, я не собираюсь. Сейчас бывает. Дали дырам ки экрана. Ох да. Так. Где нечего? А, дешером бахарсус. Вот покажи, бах, ганахмир. Görürsünüz. Gördünüz, qan axmadı. Если qan axır, значит, çidir. Если сочится кровяной сок, значит, он вот сделала еще проколола. Значит, еще сырой. Видите, а у меня не сочится, просто... Ой, эльмяна. Уф. Sus, altını görsen. Bu pastım. Вот, видите? Видите, как зажарено. Уф, янды. Ой. Блядь, яндым, э. Бир.
Ay falan Kazım, doğru not tutsan yansın. Ben de ona döndüm. Kırırsa. Bu da klasik. Bir klasik. Atınla ben geç oluyor. Ha. Değil mi? Zeynep kofta mı odasını gösterdir? Yok, o tamat da orada. Ama bu zibil burada. Kandırdım. Çocuğum ya. Haradan çıktı? Oradan çıktı. Şimdi kaytararım. Gir dalı. Les tutat kudu biliz. Les. Les. Yok, dayımaç gir. Allah dus çatıma. Gir haradan çıktım. Çok mea uçur. Вкусняти на. Перец, перец чувствуется острый? Все отлично. Вот я, самое главное. Это моему обязательно всегда мяукает. Мурашки похожи, что ли? Вкусняти на. Мурашки, сейчас скажу. Хуяшки. Вот в этом разговоре вся моя изюминка. Блять, угрюмый, да еще сейчас, сейчас еще голову заряжу и стану, блядь. Нет, надо дурсюздей лавара. А, bir söz danışım, öğlencisiz gülmekten. O şimdi eve geldim, ben Bakı'ya. Benim anam Fars kızı da temiz, Azerbaycan kanı yok orada. O şim deyirdi, ben bura Bakı'ya gələndə belə deyirdi, ha. Çarşıda. Ən tapa bilmədin, qəhət oldu sənə, qadağan oldu. O şim gəldim, getdim, uşağım oldu. İyi, 43 yaşında mən getdim çarşıda. Anamın atamın yanına da. Rəhməti, Allah rəhmət eləsin. O belə deyir. Atamın da adı Zülfəlidir. Zülfiqar deyirlər, Zülfəli deyirlər. Bir ay Zülfəli, ay Zülfiqar, bura gəl, bura gəl. Deyir, nə olur, ay incə bir o, incə bir o. Yəni, bura gəl. O gəl. Deyir, nədir? Doktori, nədir? Deyir, bax, mənə düzdə, qızım. Ərə getdi. Dedim, qoy müsürmanların içində olsun. Aa, burada min dənə millətin içində pozulmadı. Ora getdi, 4-5 ilin içində pozuldu. Deyir, nə olur? Deyir, onun qulaqlarına bax. Mənim bu qulağımda, Suzili, 3 dənə deşikdir. Burada 2 dənə. O şimdi burada qızıl, nə olur, qızıl hissəsində, gümüşün də o. Qozik, bir dənə uzun sırqa taxıram, biraz normalini, laf balaca. Getmişim. Bunun qulaqlarının deşiyinə bax. Mən dedim, gedər Azərbaycanların yanına, düzələr. Bu xaramzada, bu məduzdan belindən gələn dünya xaramzada. Niyə mənə dedim, bəlkə sənin zadı və nəhələ gözlədən toxumuma çəkib. Bizdə və toxum yoxdur. Bunun sırqa qulağının deşiyinə bax. Bu görəcə qulaqlarını deşdirib gəlib. Mənim də iki, hələ haram qaldı deşilmə. Dramamısı deşilib. Вообще буду говорить на русском. Моя мать чистокровная персючка с турком. Когда я выходила замуж сюда, в Баку, она говорит, что, говорит, для тебя не нашлось чаржоу. Что запрет, говорит, мужа, не могла найти. В такую это поехала. Но я думала, что она пойдет среди Азербайджана и справится. Будет немножко мюсюрманкой, хулиганка не будет, как свои братья, как соседки. Ну все, хаш выключаю. Все на этом. Баст. А, исправится? Да на нее посмотри, ее твоя мать говорит. На одной шаг две дырки, в другом три. Я. Она не исправила, она испортилась. Где еще остались дырки? Вот такие дела.